Gəl, gəl. Səncə biz düz eləyirik? Hülkər, biz bir-birimizi sevirik. Əgər sən başqa çıxışı ola bilirsənsə de, inan ki, eləyərəm. Gəl, gəl. Gedə bilmərəm, Fərid. Hülkər, mən başa düşürəm, sən həyəcanlısan, qorxursan. Amma bir də onu fikirləş ki, biz bir yerdə olacaq. Bizi heç kim ayırə bilməyəcək. Xoşbəxt olacaq biz. Hə, Hülkər, biz xoşbəxt olacaq. Yox. Qaça bilmərəm. Atama xəyanət eləyə bilmərəm. Bağışla. Hülkər, belə eləmə. Bağışla məni. Hülkər.